إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين. اللهم لا سهل إلا ما جعلته سهلا، وأنت تجعل الحزن إذا شئت سهلا. أما بعد، artıq biz imanın 4 rükununu geridə qoyduq və bugün imanın 5-ci rükunu olan Əl-İmanu bil-yevmil-axir, axirət gününə iman barədə danışacağıq və xatırladım ki, bu dərsləri biz Şeyx İbn Hüseyminin rahimehullah Nubzatun fil-aqidətil-islamiyyə, İslam əqidəsindən bir parça adlı kitabından keçirik və Şeyx İbn Hüseymin rahimehullah dur Əl-yevmul-axir yevmul-qiyamətil-zi yub'əsun-nəsu fihi lil-həbi vəl-cəzə. Əl-yevmul-axir, yəni sonuncu gün, axırıncı gün, onun mənası nədir? O, qiyamət günüdür. Hansı ki, o gün insanlar hesaba çəkilmək üçün və cəza və ya mükafat verilsin onlara deyə dirildiləcəklər. Onlar dirildiləcəklər və hesaba çəkilib öz cəzalarını və ya mükafatlarını əldə edəcəklər. Və sumiyə bizəlikə li ənəhu la yevmə bə'də həysu yəstəqirru əhlül cənnəti fi mənazilihim və əhlün nəri fi mənazilihim. Və deyir ki, belə niyə adlanıb o gün, qiyamət günü niyə sonuncu gün adlanıb? Çünki ondan sonra gün yoxdur. O, dünyada sonuncu gündür. Və ondan sonra da nədir? Cənnət əhli öz cənnətlərində, öz məskənlarında qərar tutacaqlar, cəhənnəm əhli də öz məskənlarında, cəhənnəmdə qərar tutacaqlar. وَالْاِمَانُ بِالْيَوْمِ الْآخِرِ يَتَضَمَّنُ ثَلَاثَةَ اُمُورِ. Və ahirətə iman, ahirət gününə iman özündə üç şeyi əhatə edir, üç şey ona daxildir. Bundan əvvəlki imanın rükunlarında şeyx həmişə dörd şey deyirdi, indi isə burada isə üç şey deyir. Əl-əvvəl birincisi, əl-imanu bil-bəəs. Birincisi, bəəsə iman etməkdir. Bəəs də nədir? Dirilməkdir, dirildilmək. Və huvə ihyəul-məvtə xeynə yunfəxu fi surətin nəfxatü səniyə. O da nədir? Bəəs nədir? İkinci dəfə sur çalınanda, yadınızdadır, biz demişdik ki, İsrafil əleyhissalam onu Allah Taala qiyamət günü sura üfürməyi tapşırıb və birinci dəfə üfürəndə insanlar hamısı, sağ qalanlar hamı öləcəklər, ikinci dəfə üfürəndə isə hamı dirilib qəbirdən çıxacaq. Və ona görə də şeyx deyir ki, bəs diriliş nədir? O, ikinci dəfə sura üfürüləndə ölülərin dirildilməsidir. Fəyəqumu nəsü li Rabbil ələmin və insanlar aləmlərin Rəbbi üçün duracaqlar. Yəni, hamı diriləcək qəbirlərindən duracaq ki, aləmlərin Rəbbinin hüzuruna getsinlər. Hüfətən qayra müntəilin. Hansı halda duracaqlar? İnsanlar hansı halda dirilərək Allahın hüzuruna gedəcəklər? Ayaqyalın. Hüfətən qayra müntəilin, yəni ayaqyalın. Ayaqlarında ayaqqabı və s. heç bir şey olmadan. Üratən qayra müstətirin. Çılpaq heç nəyə örtünmədən. Qurlən qayra müxtəninin. Qayra müxtətinin. Və sünnət olunmamış halda, yəni dünyada hətta kim sünnət olunmuşdursa, yəni sünnət olunmaq hamı başa düşür də, uşaqların sünnət olunmasından gedir söhbət. Kim sünnət olunmuşdursa belə, qiyamət günü dirildiləndə, Allahın hüzuruna gətiriləndə, hər kəs sünnət olunmamış vəziyyətində qayıdacaq. Qalə Allahu Tealə, Kəmə bədənə əvvələ xalqin nü'iduh, vaadən əleynə, inna künnə fəilin.
Əl-Ənbiya surəsi 104-cü ayədə Allah Taala buyurur ki, məxluqları ilk necə yaratmışdıqsa qaytaracaq. Yəni ki, necə yaradmışdıqsa məxluqları ilk dəfə necə yaranmışdılarsa Allah Taala onları o hala qaytaracaq. Çünki bütün insanlar ayaqyalın, çılpaq, həmçinin sünnət olunmamış yaradılıb. Və eyni vəziyyətdə də ikinci dəfə dirildiləndə Allahın hüzuruna o vəziyyətdə gətiriləcəklər. Sonra Allah Taala buyurur ki, biz buna vəd vermişik və biz vəd verdiyimizi daim edirik. وَالْبَعْثُ حَقٌّ ثَابِتٌ دَلَّ عَلَيْهِ الْكِتَابُ وَالسُّنَّةُ وَإِجْمَاعُ الْمُسْلِمِينَ Bəs, yəni ölülərin dirilməsi qiyamət günü, sabit olan bir haqdır. Buna həm Quran, həm sünnə, həm də müsəlmanların icması dəlalət edir. قَالَ اللَّهُ تَعَالَى ثُمَّ إِنَّكُمْ بَعْدَ ذَٰلِكَ لَمَيِّتُونَ Müminun surəsi 15-ci ayədə buyurur ki, Allah Taala, sonra isə şübhəsiz ki, siz öləcəksiniz. ثُمَّ إِنَّكُمْ يَوْمَ الْقِيَامَةِ تُبْعَثُونَ Sonra isə şübhəsiz ki, qiyamət günü siz dirildiləcəksiniz. Bu da Müminun 16-cı ayə. Bu nədir? Allah Taala təkidlə bizə bildirir ki, biz şübhəsiz ki, biz qiyamət günü dirildiləcək. Və qalən nəbiyyü sallallahu aleyhi və səlləm yuxarıdakı Qurandan dəlil idi. İndi şeyx sünnədən dəlil gətirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, yuhşarun nəsu yəvməl qiyaməti hüfətən, uratən, qurlə. Muttəfəqun aleyh. İnsanlar qiyamət günü ayaqyalın, çılpaq və sünnət olunmamış vəziyyətdə həşr olunacaqlar, yəni dirildiləcəklər, Allahın hüzuruna gətiriləcəklər. Bunu da bu hədisdə Buxari və Müslim rəvayət eləyib. Və əcməəl müslimuna ələ sübuti və bunun sübut olunmasına, isbat olunmasına, yəni bəsin, dirildilməyin mövcud olmasına, haqq olmasına müsəlmanlar icma ediblər. Və huvə muqtadal hikmə. Və hikmət də bunu tələb edir. Allah Taala hər şeyi hikmətlə yaradıb və hikmət də bunu tələb edir ki, insanlar öldükdən sonra dirildilsinlər. حَيْثُ تَقْتَضِ أَنْ يَجْعَلَ اللَّهُ تَعَالَ لِهَذِهِ الْخَلِيقَةِ مَعَادًا Və çünki deyir ki, hikmət bunu tələb edir ki, Allah Taala bu məxluqlara, yaratdığı məxluqlara bir dönüş yeri versin. Yəni, onların dönüş yeri olsun. Yücəzihim fihi alə mə şərəəhu ləhum fimə bəəsə bihi rusulə. Deyir ki, onlara elçi göndərib, onlara din etdiyi, şəriət etdiyi şeyə görə onların əvəzini versin. Yəni, ya cəzasını, ya mükafatını versin. Bu hikmət də bunu tələb edir ki, insanlar Allahdan onları yaradıb, sadəcə bu dünyada yaşayıb, ya neymət içində, ya məsələn, müsibət içində və s. yaşayıb əbəs yerə sonra yox olmasınlar. Hikmət onu tələb eləyir ki, nədir? Allah Taala bunları yaradıb, bunlara həyat verib, bunlara imtihan verib və bunlar əməllər ediblər. Ya yaxşı, ya da pis. Hikmət bunu tələb eləyir ki, nədir? Allah Taala sonra onlara bir dönüş yeri yaratsın, dönüş yeri versin, onları öldükdən sonra diriltsin və onların etdiyi əmələ görə onlara ya cəza, ya da mükafat versin. Qalə Allahu Tealə, Əfəxəsibtum ənnəmə xaləqnəkum əbəthən və ənnəkum ileynə lə turcaun? Əl-Müminun surəsi yenə də 115-ci ayədə Allah Taala buyurur ki, siz elə hesab edirsiniz ki, biz sizi əbəs yerə yaratmışıq və siz bizə dönməyəcəksiniz. Və qalə li nəbiyyihi sallallahu aleyhi və səlləm və həmçinin başqa bir ayədə Qasas surəsi 85-ci ayədə Peyğəmbərinə müraciət edərək, xitab edərək Allah Taala buyurub,
إن الذي فرض عليك القرآن لرادك إلى معاد. Şübhəsiz ki, Quranı sənə nazil edib vacib edən mütləq səni dönüş yerinə qaytaracaqdır. Yəni, burada dönüş yerinə qaytaracaqdır deyəndə, bəzi alimlərin rəyinə görə cənnət nəzərdə tutulur. Yəni, öldükdən sonra dönüş yerinə, yəni cənnətə və bəzi alimlər isə bunun Məkkə olduğunu nəzərdə tutur. Amma burada şeyxin gətirdiyinə görə, yəni axirət mövzusunda bunu dəlil kimi gətirdiyinə görə anlayırıq ki, məhz burada məəd, yəni dönüş yeri, Şeyx İbn Hüseymin bunu cənnət kimi təfsir edir. Bu da başqa bir dəlildir ki, Allah Taala dönüş yeri olduğunu, yəni qiyamətin olduğunu, haqq olduğunu, həmçinin insanların öləndən sonra dirilməsinin haqq olduğunu bu ayələrlə isbat eləyir. Sonra əsani, bu birinci idi. Demək, dedik ki, axirətə iman üç şeyi nəzərdə tutur. Üç şeyə iman etmək lazımdır. Birincisi dedik ki, öldükdən sonra dirilməyə iman etmək, yəni bəsə iman etmək. İndi isə keçir ikinciyə. Əl-imənu bil-hisəbi vəl-cəzə. Hesaba və cəzaya iman. Hesaba, yəni sorğu-suala. Etdiyimiz əməllərə görə sorğu-suala hesaba çəkilməyə iman və cəza da, cəza əslində ərəb dilində həm yaxşı şeyə deyilir, həm də pis şeyə deyilir. Yəni, cəza deyiləndə həm cəza nəzərdə tutulur bizim dildəki cəza, yəni pis əmələ görə əzab, cəza. Həmçinin də mükafat nəzərdə tutulur. Yəni, yaxşı əməlin cəzası, belə deyək, yəni əvəzi cənnətdir, neymətlərdir, lakin pis əməlin cəzası isə əzablı cəhənnəmdir. Aydındır, ona görə də deyəndə ki, hesaba və cəzaya iman, burada cəza deyiləndə pis əməl sahibinin cəzası, yaxşı əməl sahibinin isə mükafatı nəzərdə tutulur. Yuhəsəbul əbdu alə əməlihi və yücəzə əleyh. Deyir ki, və bu nədir? Yəni, hesab və cəza nədir? Deyir ki, qul etdiyi əmələ görə sorğu sual olunur, yəni ondan soruşulur ki, hansı əməli etmirsən, necə etmirsən və s. və ona görə də ya cəzalanır, ya da mükafat verilir. Və qəddəllə alə zəlikəl kitəbu və sünnətu və icma'ul muslimin. Bunu da sübut edən nədir? Həm Quran-ı Kərimdir, həm sünnətdir, həm də müsəlmanların icmasıdır. Sonra indi bu dəlilləri bir-bir yenə birincidə olduğu kimi gətirəcək. Qalə Allahu Teala, İnnə ileynə iyəbəhum, thümmə innə aleynə hisəbəhum. Allah Taala buyurub Əl-Qaşiyə surəsi 25-ci, 26-cı ayələrdə ki, şübhəsiz ki, sizin dönüşünüz bizədir və şübhəsiz ki, sizi hesaba çəkmək də bizliydi, yəni bizim üzərimizdədir. Yəni, insanlar Allaha dönəcəklər, buna heç bir şübhə yoxdur və Allah onları hesaba çəkəcək, buna da heç bir şübhə yoxdur. Və qalə tealə, mən cəə bil-həsənəti fələhu əşr əmsəlihə. Və mən cəə bil-səyyəti fələ yüczə illə misləhə və hum la yuzləmun. Əl-Ənəm surəsi 160-cı ayədə Allah Taala buyurur ki, kim həsənətlə gələrsə, yəni yaxşı əməllə gələrsə, bir yaxşı əməllə gələrsə, ona onun 10 mislində verilər. Və kim isə səyyətlə, yəni pis əməllə gələrsə, yalnız etdiyi qədər, etdiyi mislində cəzasını alar və onlara heç bir zülm edilməz. Bu da Allah Taala adilliyindən və rəhmətindən, mərhəmətindəndir ki, Allah Taala yaxşı əməl edənlərə 10 qat savab, 10 qat mükafat verir və gələcək bir başqa hədisdə də ki, ondan 700-ə qədər Allah Taala insanın bir əməlini, bir yaxşı əməlinə ondan başlayaraq 700-ə qədər artırır, savab verir və istədiyinə isə ondan da çox dəfələrlə artıq savab verir, həsənət verir. Lakin pislik edənə isə, günah edənə isə yalnız onun mislində, yəni bir pis əməl yazılır. Və bunlar da hamısı bu dəlillər də nəyi bizə bildirir? Onu bildirir ki, biz hər bir əməlimizə görə cavab verəcəyik, hesaba çəkiləcəyik və onun da cəzası bizə veriləcək. Və qalə tealə,
Başqa bir ayədə Allah Taala buyurur ki: "وَنَضَعُ الْمَوَازِينَ الْقِسْطَ لِيَوْمِ الْقِيَامَةِ فَلَا تُظْلَمُ نَفْسٌ شَيْئًا وَإِنْ كَانَ مِثْقَالَ حَبَّةٍ مِنْ خَرْدَلٍ أَتَيْنَا بِهَا وَكَفَى بِنَا حَاسِبِينَ." Əl-Ənbiya surəsi 47-ci ayədə Allah Taala buyurur ki: "Qiyamət günü üçün ədalət tərəziləri quracağıq və heç kimə heç bir zülm olunmayacaq. Xərdəl dənəsi qədər olsa belə onu gətirəcək. Biz hesaba çəkməyə kifayət edirik." Yəni, xərdəl dənəsi boyda olsa belə bir əməl, yaxşı əməl və ya pis əməl, ona görə də cavab verəcək. Ona görə də hesaba çəkiləcək. Və Allah Taala hesaba çəkəndir, ən gözəl hesaba çəkəndir və o hesaba çəkməyə də kifayət edər. Sonra şeyx buyurur ki: "Vən İbn Umar radiyallahu anhuma ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə qal: İnnəllaha yudnil mü'minə fəyadağu aleyhi kənəfə ey sitra və yəsturuh." Deyir ki, İbn Umar radiyallahu anhu rəvayət etdiyi hədistə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə buyurub: "Həqiqətən Allah," yəni qiyamət günündən danışır Peyğəmbər sallallahu aleyhi və səlləm ki, "Həqiqətən Allah möminə yaxınlaşacaq və öz kənəf, qardaşlar, mənası yəni örtük və ya nahiyə, tərəf deməkdir. Və biz buna gəldiyi kimi iman edirik. Yəni Allah Taala burada da hədisdə görürsüz, deyir: "Ey sitrahu," yəni öz örtüyünü, örtənini, yəni o möminin üzərinə qoyacaq, yəni onu örtəcək. Və yəsturuhu, yəni qiyamət günü Allah Taala möminə yaxınlaşacaq və onu örtəcək, yəni başqalarından örtəcək ki, başqaları onu görməsin və ya eşitməsin. Fəyəqul, ətə'rifu zəmbə kədə, və ona deyəcək ki, sən filan günahı bilirsənmi, yəni xatırlayırsanmı, yəni onun günahını? Ətə'rifu zəmbə kədə, sən filan günahını bilirsənmi, tanıyırsanmı? Fəyəqulu nəəm, və mömin də deyəcək ki, bəli, yəni bilirəm. Yəni Allah Taala ona öz günahlarını iqrar elətdirəcək, yəni etiraf elətdirəcək ki, sən filan günah eləmişsən, bilirsənmi? O da deyəcək: "Nəəm, ey Rabb, bilirəm, hə, ey Rəbbim." Həttə izə qarrarahu bidunubih, o vaxta qədər ki, Allah Taala ona onun etdiyi günahları təsdiqlətdirəcək, iqrar etdirəcək, etiraf etdirəcək. Və rəə ənəhu qəd hələk, və artıq mömin fikirləşəcək ki, həlak oldu. Çünki Allah Taala onun bütün günahlarını bilir. Qalə, qəd sətartuhə əleykə fiddunyə və ənə əğfiruhə ləkəl yəvm. Allah Taala ona buyuracaq ki, mən sənin üçün o günahları dünyada olarkən örtdüm və bu gündə səni bağışlayıram. O günahları sənə bağışlayıram. Fəyu'ta kitəbə həsənəti, və ona yaxşı əməllərinin kitabı veriləcək. Və əmməl kuffar və münafiqun, ancaq kafirlər və münafiqlər isə fəyunədə bihim alə ruusil xalaiq, məxluqların arasında, məxluqların şahidliyi ilə onlar çağırılacaq. Fəulə illəzinə kəzəbu alə rabbihim ələ lənətullah alə zalimin, və deyiləcək ki, bunlar Allaha yalan danışmış, Allahın adından yalan danışmışlardır. Həqiqətən Allahın lənəti olsun zalimların üzərinə. Bu hədisdə Buxari və Müslim rəvayət edib. Yəni, bu hədisdə bilinir, görürük ki, Allah Taala necə rəhimlidir və mərhəmətlidir qullarına qarşı. Dünyada onları örtdüyü kimi, onların günahlarını örtdüyü kimi, başqa insanlar necə ki görmürlər, bilmirlər günah edəndə, həmçinin qiyamət günü də Allah Taala onu, mömin qulunu, ona iman etmiş müsəlman qulunu o cür örtəcək və ona öz aralarında, yəni başqaları eşitmədən günahlarını etiraf etdirəcək və sonra da o günahları onun üçün
bağışlayacaq. Və sahə ən-nəbi sallallahu aleyhi və səlləm, ən mən həmmə bi həsənətin fəamiləhə, kədəbəhə Allahu indəhu əşrə həsənətin ilə 700 dıfin ilə ədəfin kəsirə. Məşeyx deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih yolla rəvayət olunub ki, səhih hədisdə deyilir ki, bir kimsə əgər yaxşı əməl etməyə niyyətlənərsə və onu edərsə, onda Allah ona bu əməlinə görə 10 həsənətdən 700 həsənətə qədər yazar. Yəni 10 dəfədən 700 dəfəyə qədər onu artırar o üçün. Həmçinin ilə ədəfin kəsirə ondan da çox artırar. Bir yaxşı əmələ görə Allah Taala ondan 700-ə qədər artıq mükafat verər və istədiyinə isə 700-dən də çox verər. Və ənə mən həmmə bi seyyətin fəamiləhə kətəbəhə Allahu seyyətən vahidə. Və həmçinin həmin hədisdə gəlir ki, əgər bir kəs bir pis əməl edərsə, Allah Taala ona bir pislik yazar, yəni bir günah yazar. Və bayaqki ayənin mənasında olan hədisdir bu da. Və bütün bu ayələrdən və hədislərdən biz başa düşürük ki, Allah Taalanın hesabı və onun cəzası haqqdır və buna Quran və sünnədə çoxsaylı dəlillər şahidlik edir. وقد أجمع المسلمون على إثبات الحساب والجزاء على الأعمال. Və yenə də müsəlmanlar da icma ediblər ki, insanlar, qullar öz əməllərinə görə sorğu-sual olunacaq və cəzalanacaqlar, yəni ya cəza ya da mükafat alacaqlar. Və huvə muqtadal hikmə, həmçinin bunu da hikmət tələb eləyir. Yəni Allah Taala bayaq dediyimiz kimi hər şeyi hikmətlə eləyir. Allah Taala hikmətlidir. Hər şeyi hikmətlə yaradır, hər şeyi hikmətlə eləyir və bunu da insanların hesaba çəkilməsini, cəza və ya mükafat verilməsini də Allah Taala hikmətlə bu qayda qanunu qoyub. Fə inna Allah Taala anzalal kutub və arsalar rusul və farad alal ibadi qabul ma ja'u bih və al-amala bima yajibu al-amalu bihi minh. Deyir ki, çünki Allah Taala kitablar nazil eləyib, elçilər nazil eləyib, göndərib və qullarına elçilərin gətirdiyi şeylərə, onların şəriətlərinə iman etməyə, qəbul etməyə qullarına fərz edib və həmçinin onların gətirdiyi şəriətə əməl etməyə, onları əməl etməyi qullarına vacib edib. Və əvcəbə qitəlal muəridin lehu və əhəllə dimaəhum və zürriyyətihim və nisaəhum və əmvaləhum. Həmçinin Allah Taala vacib edib ki, onun dininə qarşı əks çıxanları, yəni onun dininə qarşı müharibə edənlərə qarşı döyüşməyi də vacib edib, onların qanını halal edib, həmçinin onların zürriyyətini, yəni uşaqlarını, qadınlarını, mallarını müsəlmanlar üçün, iman etmiş kəslər üçün halal edib. فَلَوْ لَمْ يَكُنْ حِسَابٌ وَلَا جَزَى لَكَانَ هَذَا مِنَ الْعَبَثِ. Deyir ki, əgər bütün bunları etdiyi halda Allah Taala insanlara heç bir sorğu-suala çəkməsəydi, heç bir cəza verməsəydi, yəni etdiyi əməllərinə görə əvəz verməsəydi, ləkənə hədə minəl əbəs, bu deyir, əbəs olardı. Yəni, bütün bunlar hamısı bayaq sadalanan şeylər, elçilərin göndərilməsi, kitabların göndərilməsi və s. Bunlar hamısı nə olardı? Əbəs yerə olardı. Əlləzi yünəzzəhurbul həkimu ənhu. Hansı ki, bu əbəsdən Allah Taala o hikmətlidir, heç nəyi əbəs yerinə eləmir. Allah Taala pak və müqəddəsdir, xətasız, nöqsansızdır. O heç vaxt əbəs yerə bu şeyləri edə bilməz. Və qəd əşar Allahu Taala ilə zəlikə bi qavlihi və Allah Taala buna bu ayəsi ilə işarə edir, yəni bu mənanı verir bu ayə ki, bu da Əraf surəsi 6-cı 7-ci ayələrdir. Allah Taala buyurur: "Fələnəsələnəlləzinə ursilə iləyhim və lənəsələnəl mursəlin." Biz mütləq elçilər göndərilmişləri, yəni ümmətləri də sorğu-sual edəcəyik, elçiləri də. Yəni Allah Taala
göndərdiyi elçilər də sorğu-sual eləyəcək, onları da hesaba çəkəcək, həmçinin o elçilər kimə göndərilmişdi, o ümmətləri də neynəyəcək, sorğu-sual edəcək. Fələnə qussannə əleyhim bi ilm və mə künnə qaibin. Növbəti ayədə, 7-ci ayədə də Allah Taala buyurur ki, biz onlara elmlə bilərək, yəni hər şeyi danışacağıq, hər şeydən xəbər verəcəyik, biz heç vaxt qayıb olmamışıq. Yəni Allah Taala onların etdiyi, yəni bizim etdiyimiz əməllərdən, bizim hər bir halımızdan heç vaxt qayıb olmayıb, həmişə bizi görüb, eşidib, hər bir əməlimizdən, hər bir şeydən xəbərdardır və onun əmri ilə mələklər hər bir əməlimizi yazıb. Və hər bir əməlimiz barədə də bizə qiyamət günü xəbər veriləcək. Bu da oldu nə? İkincisi, yəni iman, axirətə iman deyiləndə başa düşülən ikinci şey. Birinci dedik ki, dirilməyə iman etməkdir. İkinci dedik ki, sorğu-suala, hesaba çəkilməyə və əvəzinin verilməsinə, cəza və ya mükafata iman etməkdir. Üçüncünü də indi şeyx gətirir ki, əs-səlisu əl-imanu bil-cənnəti vən-nəri və ənnəhumal-məalul-əbədiyyu lil-xalq. Üçüncü də cənnətə və cəhənnəmə iman etməkdir və iman etmək lazımdır ki, yaradılışlar üçün, məxluqlar üçün, insanlar üçün cənnət və cəhənnəm, yəni son məskəndir, yəni qayıdış yeridir və əbədidir. Əbədi olaraq dönüş yeridir. Yəni biz iman etməliyik ki, hər birimiz öldükdən sonra, dirildikdən sonra, hesaba çəkildikdən sonra bizə ya cənnət ya da cəhənnəm ayrılacaq. Hər bir insan ya cənnətə ya cəhənnəmə düşəcək və cənnət və cəhənnəm də nədir? Əbədi olaraq mövcud olacaq. Yəni cənnət və cəhənnəm heç vaxt yox olmayacaq. Həmişə əbədi olaraq qalacaq. Fəl-cənnətu dərun nə'im illəti əəddəhə Allahu Teala lil-mü'minin. Cənnət Allahın möminlər üçün hazırladığı, yaratdığı neymətlər evidir, neymətlər diyarıdır. Lil-mü'mininəl-müttəqin. Yəni, möminlər və müttəqilər, yəni təqvalılar üçün hazırladığı neymətlər diyarıdır. Əlləzina əmənu bimə əvcəbəllahu aleyhimul imanə bih. O kəslər çünki onlar Allahın vacib etdiyi şeylərə iman ediblər. Və qamu bi ta'atillahi və rasulihi və onlar Allahın və onun rəsulunun itayəti ilə məşğul olublar. Allaha və rəsuluna itayət ediblər. Muxlisinə lillah, Allaha ixlaslı olublar. Muttəbiinə li rasuli və onun rəsuluna ittiba ediblər, yəni tabi olublar. Fiha min anva'in na'im ma la 'ayna ra'at və la uzuna sami'at və la xatır alə qalbi bəşər. Orada, yəni cənnətdə elə növ neymətlər var ki, yəni neymət növbə növ neymətlər var, hansı ki onları nə bir göz görüb, nə bir qulaq eşidib, nə də ki bir insanın qəlbinə gəlib. Yəni, heç görmədiyimiz, eşitmədiyimiz və hətta düşünmədiyimiz, yəni ağlımıza belə gəlməyən neymətlər var. Və bunu da Buxarıda keçən hədisdən gətirib şeyx ki, yəni cənnətdə olan neymətlər, elə neymətlər var ki, onu nə bir göz görüb, nə bir qulaq eşidib, nə də bir insan qəlbinə, yəni gəlməyib, insan onu düşünməyib. Qalə Allahu Teala, İnnəl-ləzina əmənu və əmilus-salihəti ulaikə hum xayrul-bəriyyə. Həqiqətən, iman edənlər və yaxşı əməl işlədənlər, salih əməl işlədənlər, onlar yaradılışın, məxluqların ən xeyirliləridir. Cəzəuhum əndə rabbihim cənnətu ədinin təcrimin təhtihəl ənhar, xalidinə fihə əbədə. Onların cəzaları, yəni mükafatları Rəblərinin yanında odur ki, ədin bağçalarıdır, ədin cənnətləridir ki,
onların altından çaylar axır və onlar orada əbədi olaraq qalacaqlar. Radiyallahu anhum və radu anh. Allah onlardan razıdır və onlar da Allahdan razıdır. Zəlik elimən xaşya Rabbə. Bu, Rəbbindən qorxanlar üçündür. Əl-Beyyinə surəsi 7-ci, 8-ci ayələr. Və qalə tealə, Fələ tə'ləmu nəfsun mə uxfiyə ləhum min qurrati əyunin cəzəən bimə kənu yəməlun. Əs-Səcdə surəsi 17-ci ayədə Allah Taala buyurur ki, nəfs bilmir, yəni heç kim bilmir ki, ona elədiklərinə mükafat olaraq onun gözünü sevindirəcək nələr hazırlanıb, nələr gizlədilib. Və bu ayələrdə fikir verirsiniz, Allah Taala bizə cənnətin nemət diyarı olduğunu bildirir və yaxşı əməl sahiblərinin, iman edib yaxşı əməl edən kəslərin cənnətlə mükafatlanacağını və cənnətdə heç bilmədiyi, ağlına belə gəlməyən onu sevindirəcək nemətlərlə mükafatlandıracağını bildirir. Və əmmən naru, od isə, cəhənnəm isə, فهي دار العذاب التي أعد الله أعدها الله تعالى للكافرين الظالمين. Od əzab diyarıdır və Allah onu kafirlər, zalimlər üçün hazırlayıb. الذين كفروا به وعصوا رسله. O kəslər ki, Allah'a küfr ediblər və onun göndərdiyi elçilərə üsyan ediblər, onlara qarşı çıxıblar. Onlara tabi olmayıblar. Fihə min ənva'il əzəbi və nəkəl mə la yaxdur ələl bəl. Orada, odda, cəhənnəmdə insanın ağlına gəlməyən əzablar var, əzab növləri var. Qalə Allahu Teala vəttəqun nara ləti uiddət lil kafirin. Əli İmran surəsi 131-ci ayədə Allah Teala buyurur ki, kafirlər üçün hazırlanmış oddan qorxun. وقال تعالى وقل الحق من ربكم فمن شاء فليؤمن ومن شاء فليكفر إنا أعتدنا للظالمين نارا أحاط بهم سرادقها وإن يستغيثوا يغاثوا بماء كالمهل يشوي الوجوه بئس الشراب وساءت مرتفقا الكهف سورة 29 آيدة الله تعالى buyurur ki de hak sizin Rabbinizdendir. Yəni, haqq sizin Rəbbiniz tərəfdəndir. Kim istəyirsə iman etsin, kim istəyirsə küfr etsin. Həqiqətən biz zalimlar üçün divarları onları əhatə edəcək bir od hazırlamışıq. Onlar su istəyəndə, içmək istəyəndə ərimiş metal kimi və ya qaynar çirkin və çirkli bir yağ kimi olan su ilə, yəni onlara o cür bir su veriləcək içməyə, hansı ki, üzləri yandırır, qızardır, yəni qovurur. O necə də pis bir içkidir və o, yəni cəhənnəm necə pis bir məskəndir. Yəni, burada Allah Taala bizə bildirir ki, yəni, istəyən iman etsin, istəyən də küfr etsin. Yəni, kim əgər küfrü seçərsə, küfr etmək istəyərsə, onu heç kim iman etməyə məcbur edə bilməz. O, əgər küfrü seçərsə, bilsin ki, Allah Taala zalimlər üçün, kafirlər üçün onları, divarları onları əhatə edən, yəni, heç bir qaçan, çıxan yeri olmayan, yəni, tam onları əhatə eləyən bir od, cəhənnəm hazırlamışdı. Və orada susadıqda, su istəyəndə onlara necə bir su veriləcək? Onlara ərimiş metal kimi, burada təfsirçilərin, yəni iki dənə rəyi var, ona görə ikisini də deyirəm, ərimiş metal kimi və ya qaynar, çirkli, torpağa bulaşmış, qatı bir su, yağ kimi içəcək veriləcək. Yəni, hansı ki, heç vaxt susuyanın susduğunu aradan götürə bilməz. Əksinə, nədir? Əzab üstünə əzabdır.
və o üzdən də dərilər insanların, o sudan da, yəni o mayədən də insanların üzləri qovrulacaq, yanacaq. Və sonra da Allah təala buyurur ki, Bi'sə şərabu və səət mürtəfəqə, bu nə pis içki və orada nə pis məskəndir. Və qalə Teala, İnna Allaha la'anal kafirina wa a'adda lahum sa'ira. Həqiqətən Allah kafirlərə lənət edib və onlar üçün yandıran od hazırlayıb. Xalidina fiha əbədə. Onlar orada əbədi olaraq qalacaqlar. La yaciduna waliyan wa la nasira. Onlar heç bir himayəçi, nə də bir köməkçi tapmayacaqlar. Yəni onları oradan çıxardan, onlara nəsə fayda verən kəs tapmayacaqlar, olmayacaq. Yəvmə tüqəlləbu vücuhuhum finnəri yəquluna ya leytənə ata'nə Allahə və ata'nə rəsulə. Əhzab surəsi 64-cü, 64-dən 66-cı ayə qədərdir ki, Allah Teala buyurur ki, həqiqətən Allah kafirlərə lənət edib və onlar üçün yandıran od hazırlayıb, onlar orada əbədi qalacaqlar. Heç bir himayəçi və nə də köməkçi tapmayacaqlar. O gün ki, onların üzləri odda çevriləcək və onlar deyəcəklər ki, kaş ki Allaha və Rəsula itaət edərdik. Bununla da, qardaşlar, qısa olaraq Şeyx İbn Hüseymin rəhməhullah bizə cənnət və cəhənnəm barədə xəbər verir. Və bildirir ki, onlar əbədi məskənlardır, yəni onlar heç vaxt fəna olmayacaq, cənnət də, cəhənnəm də daim qalacaqlar və yaxşı əməl sahibləri cənnətdə nemətlənəcək, pis əməl sahibləri və kafirlər isə cəhənnəm azabı dadacaqlar və Allah Taala artıq bunları, bu iki diyarı hazırlayıb, yaradıb, onlar mövcuddurlar, bugün də mövcuddurlar. Və öz sahiblərini, yəni öz əhillərini gözləyirlər, belə deyək. Allahdan istəyirəm ki, Allah da Allah bizi cənnət əhlindən eləsin, bizim günahlarımızı bağışlasın və bizi ən uca cənnətlərinə daxil etsin və bizi və sevdiklərimizi oddan və cəhənnəm əzabından qorusun. Bu da üçüncü oldu artıq. Axirətə iman deyəndə üç şey nəzərdə tutulur. Onlardan birincisi, yenə də təkrar edirəm ki, dirilişdir, bəsdir. İkincisi, cəza və daha doğrusu hesab və cəzadır. Üçüncüsü isə cənnət və ya cəhənnəm. Cənnət və cəhənnəmdir. وَلِلْ اِيمَانِ بِالْيَوْمِ الْآخِرِ سَمَرَاتٌ جَلِيلَةٌ Axirət gününə, axırıncı günə iman etməyin böyük səmərələri var. Minhə əl-ulə, onlardan birincisi, ar-rağbətu fi fi'li ta'ə vəl-hirsu aleyhə, əvəl-hirsu aleyhə, rəcəən lisəvabi zəlikəl yəvm. Birinci səmərəsi odur ki, insan o günün savabına, o günün mükafatına ümid edərək itayət etməyi, yəni ibadətləri etməyə rəğbətlənir və həris olur. Yəni, insan ahirətə iman etdiyi də cənnətdə ona verilə biləcək neymətlər barədə oxuduqda, yəni buna iman etdiyi də rəğbətlənir, həvəslənir və itayətlərini, ibadətlərini çoxaldır ki, o neymətləri qazansın. Əs-səniyə ar-rahbətu min fi'lil məsiyə. İkinci səmərəsi də odur ki, insan axirətə iman edəndə günah asilik etməkdən çəkinir, qorxur. Və minərrida bihə xəufən min iqabi zəlikəl yəvm. Həmçinin günahdan razı qalmaqdan qorxur. O günün cəzasından, əzabından qorxaraq nəyir? Yəni, Allaha asiliyə, günaha yaxınlaşmır və günah etdiyidə də ondan razı qalmır. Tez tövbə eləyir ki, o silinsin. Bu da axirətə iman etməyin faydalarındandır.
الثالثة تسلية المؤمن عما يفوته من الدنيا بما يرجوه من نعيم الآخرة وثوابها. Üçüncü də odur ki, insan ahirətə iman etdikdə bu onun qəlbini sakitləşdirir. Ona bir növ, yəni sakitlik olur ki, dünyada bəzi şeyləri dada bilsə də, yəni bəzi şeyləri qaçırsa da dünyadan onları haram etdiyinə görə. O nədir? Ahirətə olan ümidi onu sakitləşdirir. Yəni, onu üsyan eləməyə qoymur ki, sən bu dünyada vazgeçdikləri və görə ahirət günü mükafatlanacaqsan. Ahirət günü dünyada vazgeçdikləri və görə sənə ondan da gözəl, ondan da böyük neymətlər veriləcək. Və bu da insanın qəlbini sakitləşdirir. Və şeyx burada bu üç faydanı, üç səmərəni qeyd eləyir. Və ondan sonra da burada yekunlaşmır ahirət mövzusu. Bundan sonra ahirəti inkar edənlərə rədd gələcək və sonra da ahirətə aid bəzi başqa məsələlər də gələcək inşallah. Və fikirləşirəm ki, bunları gələn dərsə saxlasaq daha yaxşı olur. Daha yaxşı olar və burada da bugünkü dərsi tamamlayıram. Allah Taala'dan bir daha istəyirəm ki, Allah Taala bizi ən uca cənnətlərində cəm eləsin və bizə faydalı elm nəsib eləsin və bizi haqq üzərində sabit eləsin. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyyinə Muhammed.